Mən 28 oktyabr 2020-ci il Bərdə terroru zamanı ağır yaralanmışam. Hər yerə müraciət etmişəm, heç kim kömək etmir. Mənim son ümidim sizsiz, cənab prezidentim. Kanalımıza müraciət edən Bərdə rayonunda məskunlaşan məcburi köçkün Telman Orucov deyir ki, o Ermənistan tərəfindən Bərdə şəhərinə atılan raketlər nəticəsində o terror qurbanı olub və ağır yaralanıb. O Yevlax rayon xəstəxanasında əməliyyat edilib. İkinci əməliyyat isə öz vəsaiti hesabına Bakıda yerləşən özəl xəstəxanalardan birində 2500 manata əməliyyat olub. Bundan əlavə olaraq atılan mərmilər onun avtomobilinə də ciddi ziyan vurub və dəymiş ziyanın dövlət tərəfindən ödənilməsi deyilsə də onlara ümumilikdə 880 manat pul ödənilib. Vətəndaş isə bu vəsaitlə razılaşmayaraq puldan imtina edib və aidiyyatı qurumlara şikayət ünvanlayıb. Şikayətçi ona küllü miqdarda ziyan dəydiyini bildirərək ölkə başçısı İlham Əliyevə müraciət edir və kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Orucov Telman İldirmoğlu, Ağdam rayon Qiyaslı kəndindən keçmiş məcburi köçkün hal-hazırda Bərdə şəhər Zöhrəb Bey küçəsində məskunlaşmışıq. Mən 28 oktyabr 2020-ci il Bərdə terroru zamanı ağır yaralanmışam. Mənim həmin gün özüm Yevlağa təxliyə olunaraq orada əməliyyat olunmuşam. İkinci əməliyyatımı baxılmadığından özüm Bakıda real hospitalda, özəl hospitalda anacılarla bir yerdə 2500 manata başa gəlib. Mənim həyat yoldaşıma aid nəqliyyat vasitəm idarə edərkən raket döyürümə düşmüşdü. Həmin vaxt mənim nəqliyyat vasitəm çox bərbat hala düşmüş. Bunun mənim vəziyyətim ağır olduğundan bu işin ümumiyyətlə istintaqını baş prokurorun istintaq qrupu aparmış. Bütün sənədləri özləri toplayaraq istintaq aparmışdır. Mən həmin vaxt vəziyyətim ağır olub, heç bir hərəkətim olmayıb. İndi özümdə də bədənimdə qəlpələr var. İki ağır əməliyyat keçmişəm. Nə əlilliyin təyin olunması ilə bağlı bir köməklik var, nə bu nəqliyyat vasitəsinə dəymiş ziyanla bağlı cənab prezidentimizin imzaladığı sərəncam ki, insanlara dəymiş, nəqliyyat vasitələrinə dəymiş ziyan ödənilsin. 18-ci ay 2021-ci ildə İqtisadiyyat Nazirliyinin əməkdaşı mənə zəng edib ki, get, yoldaşını götürün, gedin, sizə dəymiş ziyan ödənib, getmişəm ki, mənə 880 manat pul ödənib, heç o mənim xərcimin 3-dən 1-ini ödəmir, mənim maşınımı təkcə maliyyar usta 1500 manat pul istəyir düzətməyə, 4 təkər xarab olub, akkumulyator xarab olub, dinamo dağıdıb, yəni nəqliyyat vasitəsində küllü miqdarda ziyan dəysə də, o vaxt baş prokurorun istintaq qrupu mənə bildirsə də ki, 2300 manat, 2340 manat sizin dəymiş ziyan qiymətləndirilib, lakin 880 manat göndərilmişdi, mən onu götürmədim, etiraz elədim və 195 çağrı mərkəzində də zəng elədim. Baş prokurorun qaynar xətti olan 961-ə də iradımı bildirdim, şikayətimi bildirdim və mən bu məsələ ilə bağlı cənab prezidentə, Nazirlər Kabinetinə, Baş Prokurorluğa, Dövlət Təhlükəsizlik Xidmətinə, İqtisadiyyat Nazirliyinin özünə dünən elə 18-ci ay 2021-ci ildə hamısına müraciət, rəsmi olaraq müraciət elədim ki, mən bu iş xahiş edirəm, təkrar araşdırılsın, təkrar baxılsın, bizə dəymiş ziyan yəni nədirsə o ödənilsin. Yəni bu 880 manat mənim özüm heç özüm 3000 manata yaxın analizdir, yollu, getməkli, gəlməkli, özüm-öz əməliyyatını etdirmişəm baxılmadığından, yəni Bərdə rayon mərkəzi xəstəxanasını mənə əvvəldən sahib çıxmır, hər dəfə ora gedəndə, hər dəfə müalicə, müayinə, nə bilim, səhsküy, gərək harası şikayət edəsən ki, müalicə, müayinənə baxıla, mən çox xahiş edirəm, mənim heç bir orqana da hər yerə müraciət etmişəm, heç kim kömək etmir. Mənim son ümidim sizsiz, cənab prezidentim. Mənə çox xahiş edirəm, bu işlə bağlı lazım yerə göstəriş verəsiniz, mənim üçün obyektiv araşdırılsın və bizim avtomobilimizə dəymiş ziyan, özüm heç avtomobilə dəymiş ziyan ödənilsin ki, mən avtomobil sürüyüb gedir. 2014-cü ilin maşınıdır, bərbat haldadır, xahiş edirəm, mənə köməkli edəsiniz, lazım yerlərə cənab prezidentim göstəriş verəsiniz, mənim yoldaşıma məxsus avtomobil nəqliyyat vasitəsini düzəltdirərək mən heç olmasa balalarımı ora-bura hərləyə bilim. Sizdən böyük ümidlə kömək gözləyirəm.